Sıxlığın qarşısını almaq üçün svetoforlara verilən yaşıl dalğa rejimi artırılacaq. Daxili İşlər Nazirliyinin Nəqliyyat İntellektual İdarə Etmə Mərkəzi yeni tədris ili ilə bağlı paytaxt sakinlərinə müraciət edib. Müraciətdə bildirilib ki, yeni tədris ili ilə bağlı Nəqliyyat İntellektual İdarə Etmə Mərkəzinin əməkdaşları gücləndirilmiş iş rejimində çalışacaqlar. Mərkəzin əməkdaşları tərəfindən paytaxtın küçə və prospektlərində yerləşən həm təhsil müəssisələrinin yaxınlığında, həm də yaxın kəsişmələrdə yollara müşahidə kameraları vasitəsilə nəzarət ediləcək. Hansı ərazidə süni sıxlıq yaranacaqsa, sıxlığın aradan qaldırılması məqsədi ilə yol polisi ilə mütəmadi informasiya mübadiləsi aparılacaq. Bununla yanaşı, sıxlığın qarşısını almaq üçün svetoforlara verilən yaşıl dalğa rejimi artırılacaq. Eyni zamanda diqqətə çatdırmaq istəyirik ki, digər yerlərdə olduğu kimi məktəblərin və universitetlərin ətrafında da dayanma və durma qaydalarının pozulması halları kameralar vasitəsilə qeydə alınacaq və qaydaları pozan şəxslər inzibati məsuliyyətə cəlb ediləcəklər deyə Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzindən bildirilib.